آقازاده اقبال. Çox sağ olun, Murtuz müəllim. Hörmətli sədalət, hörmətli millət vəkilləri, təklif olunan Milli Məclisin daxili nizamnaməsinə təklif olunan əlavələr və dəyişikliklər haqqında müxtəlif fikirlər səsləndi. Bunların bəziləri elə bir önəmli əhəmiyyət kəsb etməyən dəyişikliklərdir. Amma prinsipial məsələlər var ki, o prinsipial məsələlərdə mövqeyimi bildirmək istəyirəm. Əvvəla, Milli Məclisin iclasları haqqında məndən əvvəl də səsləndi burada. Bir qayda olaraq, əvvəlki variantda həftədə iki dəfədən az olmayaraq keçirilir. İndiki təklif olunan variantda isə ayda iki dəfədən az olmayaraq keçirilməsi barədədir. Milli Məclisin iclaslarının keçirilməsi əslində təkcə Milli Məclis qanun qəbul etmək səlahiyyətlərini icra etmək baxımından bu cür nəzərdə tutulur ki, iki dəfədən az olmayaraq keçirilsin. Amma Milli Məclis həm də Respublikadakı sosial, iqtisadi və milli məsələlərin müzakirəsi üçün də Milli Məclis öz mövqeyini, öz münasibətini bildirməlidir. Buna görə də Milli Məclisin ayda iki dəfədən az olmayaraq iclasının keçirilməsi əslində qanunverici orqanı Respublikanın bütün siyasi həyatından kənarda saxlayır və onsuz da kifayət qədər Milli Məclisin imicinə zərbə vurulan addımlar atılıb. İndi də bu da bir tərəfdən Milli Məclisi ümumiyyətlə cəmiyyətdə əlavə bir struktura və icra strukturundan çox-çox aşağı olan bir struktur kimi səciyyələndirməyə imkan verir. Milli Məclis bütün ictimai siyasi proseslərdən kənarda saxlanılır. Buna görə də məndən əvvəl həmkarım Mirkəzim bəy təklif etdi. Heç olmasa ayda 4 dəfədən az olmayaraq keçirilməsi nəzərdə tutulmalıdır. Heç olmasa. Amma əvvəlki variant saxlanılsa daha məqbul idi. Yadınızdadırsa hələ Milli Məclisin iclaslarının birində biz əlavə bir günün də həftədə və yaxud da ayda bir günün də işlənilməsinin tərəfdarı idik. Burada artıq deputatların təklif etdiyi cari məsələlərdən tutmuş qanun layihələrinə qədər müzakirə üçün sərf olunacaq gün kimi nəzərdə tutulmasını xahiş etmişdik. Amma nədənsə bu xahişimizin yerinə bizim ayda iki dəfədən az olmayaraq iclasların keçirilməsi gündəliyə çıxarılır. Digər tərəfdən Milli Məclisin, mən istəyərdim əlavə və dəyişikliklər edilirsə, Milli Məclisin fraksiyalarının yaradılması ilə bağlı da biz bir dəfə müzakirə keçirmişik burada. O faiz azaldılaraq ən azı 10%-ə endirilsin və 10% Milli Məclisin ümumi sayının 10%-dən artıq olmamaq şərti ilə və yaxud da az olmamaq şərti ilə, üzr istəyirəm, Milli Məclisdə deputat qrupları fraksiya şəklində qeydə alına bilsinlər. Bundan başqa Milli Məclisin iclaslarının vaxtını sədr gününü və saatını sədr müəyyən edir. Mən, Murtuz müəllim, bunu şəxsən özünüzə qarşı qəbul etməyin. Yəni, sədr kimi sizə hörmət edirəm, amma Milli Məclisin iclasını və gününü əslində bundan belə bir nəticə çıxır ki, deputatlar ümumiyyətlə statusa malik deyirlər, günü yalnız sədr müəyyən edə bilər. Bunun günü təsbit olmalıdır əvvəlki kimi. Ya ikinci, beşinci günmü, ya bir dəfəmi, tutaq ki, hətta biz əleyhinə olsaq belə, ayda iki dəfə olsa belə bunun təsbit günü olmalıdır. Müəyyən olunmuş günü olmalıdır, saat olmalıdır və o gün saatda millət vəkilləri Milli Məclisin iclasına toplaşmalıdırlar. Əlavə olunan, o təklif olunandan əlavə olunanların saatını və gününü Milli Məclisin sədri və yaxud da çağıran adamlar müəyyən edə bilər. Amma tutaq ki, biz qəbul edirsə bunu ayda iki dəfədən az olmayaraq, o iki dəfənin özün, tutaq ki, mən yenə deyirəm, ən azı 4 dəfənin tərəfdarıyam. Onu artıq təsbit olunmuş günlə, saatla müəyyən etmək lazımdır. Digər tərəfdən
iclasların keçirilmə, qapalı iclasların keçirilməsi haqqında qərar qəbul edə bilmək məsələsi. Əgər Milli Məclisin daxili nizamnaməsinə görə 25 nəfər birləşib fraksiya yarada bilərsə və fraksiyanın təklif etdiyi hər hansı bir məsələ müzakirəyə çıxarıla bilərsə, onda elə həmin sayda da qapalı iclasın keçirilməsində müəyyən etmək mümkündür. Çünki 25 nəfər millət vəkili özü kifayət qədər böyük sayda seçici demək. Kifayət qədər böyük sayda seçici demək. Buna görə o məsələdə də mən istəyərdim ki, mövqeyimiz bir qədər əvvəlkindən fərqli mövqe olsun. Burada məndən əvvəl çıxış edən həmkarlarım Milli Məclisin vaxtı ilə bağlı dedi, tutaq ki, sentyabr ayının 20-sindən və yaxud dekabrın 21-inə qədər, martın 21-indən, iyunun 21-inə qədər. Mənə belə gəlir ki, vaxtın elə bir mahiyyətə aidiyyəti yoxdur. Yəni, nə vaxt çağırılarsa təsbit olunan vaxt, o vaxtda Milli Məclisin iclaslarını keçirmək mümkündür. Yəni, zamanın elə bir əhəmiyyəti yoxdur. Amma tutaq ki, iclasların keçirilmə məsələsində o ayda iki dəfə keçirilmə məsələsini bəzən əsaslandırırlar qanun layihələrinin azlığı ilə və yaxud nə ilə bağlı. Biz təcrübədən görürük ki, hər sesiyanın əvvəlində Milli Məclisin güman edilən gündəliyi ümumilikdə yaz sesiyasında, payız sesiyasında səsə qoyulur, qəbul olunur. Ola bilər ki, iş saatının az olsun, tutaq ki, Milli Məclis ikiyə qədər işləsin. Amma heç olmasa Milli Məclis o əvvəlki vaxtlar nisbətində də qalmaq şərti ilə toplaşmalıdır. Əlavə qanun layihələri qalar, gələr yeniləri onun müzakirəsinə qoşularıq. Amma Milli Məclisi bu dərəcədə aşağılamaq olmaz. Diqqətinizə görə çox sağ olun.